Hər vaxtınız xeyir olsun. Bugün dolmalıq, badımcan, pomidorun, biberin qışa təzə şəkildə saxlanılmasını paylaşacağım. Bu cür qışa çox möhtəşəm olur. Əziyyət çəkmədən, banka bağlamadan çox asanlıqla həm də təzə şəkildə qış üçün saxlaya bilərsiniz. Öncə neçə ədəd badımcan pomidor istəyiriksə onları yuyub hazırlayırıq. Daha sonra badımcanların qabığını nazik şəkildə banka dərdi yox, qaynatmaq yox, həm də tərəvəzləriniz təptəzə qalacaq. İstədiyiniz vaxt alıb, yarım saat dolunu açdıqdan sonra içərisinin qiyməsini qoyub bişirirsiniz. Çox dadlı bir dolma alınacaq. Videomu bəyəndiyseniz, bəyən düyməsini basaraq kanalıma dəstək olmağı unutmayın. Sağ olun.